İctimai nəqliyyatda sərnişin sürücü münasibətləri hər zaman müzakirə mövzusu olub, lakin bu mübahisələr hələ də səngimək bilmir. Dünən Abşeron rayonu Xırdalan şəhərində 119 saylı marşrut xətti üzrə hərəkət edən sərnişin avtobusunda insident yaşanıb. Avtobus sürücüsü elə xidmətdə olduğu rayon sakini tərəfindən döyülüb. Hadisə dünən saat 12 radələrində baş verib. 10TG080 qeydiyyat nişanlı avtobusa arxa qapıdan daxil olmağa çalışan sərnişinə sürücü marşrut xəttinin kart sistemi ilə fəaliyyət göstərdiyini bildirir. Bunu qəbul etməyən və keyfi bozulan sərnişin irəli gedib avtobus sürücüsünə hücum edərək yumruqla zərbələr indirir. Sürücünü təhqir edir, daha sonra isə ürəyi soyumayıb onu döyür. Zərər çəkən şəxs Əli Rızayevin iddiasına görə onu döyən şəxsin yanında olan qadın sürücüyə şər və böhtanlar yağdırır. Bizim marşrut kart sisteminə keçdiyinə görə, yəni biz elə təlimatlandırıblar ki, yəni arxa qapıdan minmək olmaz. Qabaq qapıdan minirsən, arxa qapıdan düşürsən. Mən də o yoldaşa dedim ki, zəhmət olmasa gəl qabaq qapıdan min, kartı vur. Onun üstündən vasitə düşdü, yəni mən heç nə demədim. Qalxdı, yumruqla vurdu mənim gözümə. Mən ona artıq söz demədim. Onun üstündən elə qalxdı, elə bir mənim gözümün altına belə yumruq vurdu da. Bu gözümlə rahat gördüm, bu gözümlə yəni bunu bağlayanda yəni rahat görə bilmədim. O xanım mənə dedi ki, bəs mən deyəcəm, sən məni söydün, o da səni vurdu. Dedim ki, bu göz qabağındadır. Mən sizi niyə söyürəm ki? Yəni şər atır da. Yəni ki, fakt sən məni söydün, mənim oğlum səni vurdu. Dedim burada kamera var. Bizdə yəni müdiriyyət tərəfindən yəni dərhal izlənilir. Necə olub, nətər olub, yəni hamısı real sübut olan bir şeydir. Həmin o şəxslər düşdü, qaçdı, getdi. Arxada bir taksi var idi. Minlilər ona çıxıb getdilər. Baş vermiş hadisə ilə bağlı Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev bildirdi ki, qeyd etməliyəm ki, avtobus sürücülərinə qarşı bu cür hərəkətlərin olması öz-özünə narahatlıq doğuran bir məqamdır. Çünki avtobusun sükanı arxasında əyləşən hər bir sürücü gün ərzində yüzlərlə sərnişinin təhlükəsi və rahat daşınmasına cavabdehdir. Və hazırki pandemiya zamanı da mübarizənin ön sıralarında yer alan peşə sahiblərindən biri məhz bizim avtobus sürücülərdir. Eyni zamanda bildiyiniz kimi avtobus ümumi istifadə olan nəqliyyat vasitəsidir və burada avtobuslarda daha rahat və daha təhlükəsiz istifadə etməyimiz baxımından vacib olan qaydalar var. Hansı ki, istər sərnişinlərimiz, istərsə də sürücülər bu qaydalara mütləq şəkildə əməl etməlidirlər. Bu məsələdə görünən hal odur ki, sərnişinlərdən biri sürücünün haqlı iradına olduqca aqressiv formada reaksiya verir. Sürücü burada öz vəzifə borcunu yerinə yetirir və bir daha qeyd edim ki, sürücü tələbində tam haqlı olub. Düşünürəm ki, məsələ araşdırılacaq və məsələyə müvafiq hüquqi qiymət veriləcək. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyindən də münasibət öyrəndik. Nazirlikdən bildirildi ki, aprelin 29-da Abşeron rayonunun Xırdalan şəhərində 119 saylı marşrut xətti üzrə avtobusda sərnişinlə sürücü arasında baş vermiş insidentin görüntüləri sosial şəbəkələrdə yayımlanıb. Dərhal Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən görülmüş tədbirlərlə həmin şəxsin 17 yaşlı Orxan Abbasov olması müəyyən edilərək idarəyə dəvət olunub. O, törətdiyi əməli etiraf edib və peşman olduğunu bildirib. Mən Abbasov Orxan Doğmaroğlu 29.04.2021 yıl tarixində saat 12 radələrində 119 nömrəli xətt avtobusun arxa qapısına minmək istəyərək sürücü arxa qapını bağladı və xətçən xəstəliyinə əziyyət çəkən anamı əlli qapı arasında qaldı. Buna görə əsəblərimi cırılayamayıb sürücünün yumruğa vurdum, səhvimi etiraf edirəm. Ümid edirik ki, ictimai nəqliyyatda bir də bu xoşa gəlməz hallarla qarşılaşmarıq.